Prezident İlham Əliyevin sənaye məhəllələrinin yaradılması barədə tapşırığına uyğun olaraq Axtafada böyük istehsal və emal müəssisələrini özündə birləşdirən sənaye parkı yaradılır. Bu isə regionda yüzlərlə yeni iş yeri və minlərlə insanın güzaranının daha da yaxşılaşdırılması deməkdir. Sənaye parkında yerli xammaldan istifadə etməklə keramit istehsal edəcək sahənin artıq təməli qoyulub. Yaxın günlərdə isə balıq yetişdirmə məntəqəsinin də tikintisinə başlanılacaq. Qeyd edək ki, sənaye parkının ümumi layihə dəyəri 12,5 milyon manatdır. Burada ən müasir texnologiyalar tətbiq edilərək kənd təsərrüfatı məhsullarının tullantılarından üzvü kimya maddələri istehsal olunacaq. Habelə meyvə, tərəvəz, dam örtükləri və şüşə emalı həyata keçiriləcək. Ən modern texnoloji idarəetmə prinsiplərinə əsaslanan 5-ci nəsil istilikxana kompleksi kənd təsərrüfatı məhsullarının saxlanılması və qablaşdırılması 200 hektar ərazidə yeni aqrotexniki üsullarla üzüm, ərik, xurma, nar və digər meyvə bağlarının salınması da hədəfdədir. Bu keramik məhsullar ölkəmizə indiyənə qədər idxal olunurdu. Yəqin ki, idxal olmuş məhsulların artıq yeri tutulacaqdır. Məhsullar artıq ölkəmizə idxal olunmayacaqdır. Biz həm daxili bazarı, həm də yaxın regionu biz xarici bazarı təmin edəcəyik. İkinci bir müəssisə burada balıqçılıq təsərrüfatı yaranır. Yeni layihənin icrası ilə daimi işçilərin sayı 300, mövsümü işçilərin sayı isə 1000 nəfərə çatacaq. Layihəyə Rusiya, Türkiyə və İsrail şirkətləri və sərmayəçiləri cəlb olunub. Bu şirkətlərlə paralel olaraq yeni istehsal və emal sahələrinin açılması üçün də danışıqlar aparılır. Nurəddin Rzayev, Almaməd Nəbiyev, Səidə İntizarqızı, Xəbərlər.